Salamlar dostlar, dünən söz verdiğimiz kimi artık bugün Marcel Otel'in qabağındayıq ve bir günümüz bu otelde keçəcək. İnanıram ki, çok güzel kadrlar ortaya çıkacak ve otelin tanıtımını ve öz gəzintimizi sizinle bölüşeceğim. Elə isə çok uzatmadan başlayaq. Dostlar, artık otağımıza daxil olduq. Belə bir kartla girişimiz mövcuddur. İlk öncə sizi götürdüyümüz otağın mənzərəsiyle tanış etmək istəyirəm təbii ki. Çox super bir mənzərəli otaq götürmüşük. Direkt bulvar mənzərəli. Digər pəncərəmizdən də Marcel Otelin xırda kaçejləri görsənir və səhv etmirəmsə burası restoranıdır. Birazdan aşağı düşüb hamısını bir-bir aydınlaşdırıb sizə ətraflı şəkildə göstərəcək. Kaçejlər bu vəziyyətdə. İndi də otağımızın sizin də ən xoşuna gələn hissəsi aradı. Təbii ki, mini bar. Gördüyümüz, amma heç də götürmədiyimiz hissə. Təbii ki, bizim üçün. Yaxınlaşaq görək, mini barımızda nələr var. Normal demiş, fişe şurubasını xaricilikdir. 90% Azərbaycan otellərində istifadə olunan xaricilikdir. Bir ədəd qazlı, bir ədəd qazlı sirabımız var. İki ədəd. Biri cipsli, biri fındıq. Jalənin albalı şirəsi var. Təbii ki, bildiyimiz fantamız, kolamız, şəkərsiz kolamız, bir ədəd də Red Bull var. Spirtli içkilərdən iki ədəd pivəmiz var. Efes Pilsener. Bir dənə də Efes Euro, bunlar hacı pivəsi bildiyimiz. Bir dənə də xırda padnosumuz var. Burada da bir Snickers, bir Bounty. Bu nədir? Valentines viskinin xırda versiyası, balaca gözəl viskidir. Və Finlandiyaları. Bir dənə də Orbit White. Bunları tezən yerinə qoyaq. Digər gözlərdə buz var bir də ondan da istifadə eləmək üçün. Standart olaraq bir ədəd kettle, iki ədəd qəhvə fincanı, iki ədəd su stakanı, qənd, çay, kofi, iki ədəd banakva su. Telefonumuz, reception 0, məlum məsələ. Burada alakart menü kimi bir menü qoyulub ki, minibarda istifadə olunan məhsulların qiymətləridir. Bir dənə də minibar menümüz var, təbii ki, minibarda olanların qiyməti. Bu isə otelə sifariş verdiyimiz məhsulların qiyməti olacaq hər halda. Bir ədəddə belə böyük bir qardrobumuz var. Qardrob iki hissədən ibarətdir. Yəni, çox xoşuma gəldi bu. Gəlmişkən otağın, mədəni dildə desək, sanitar qovşağını da göstərməyə də fayda var, təbii ki. Mən düzü çox bəyəndim. İdeal bir ölçüsü var. Burada Marcel Otelin sabunlarından istifadə olunur. Digər tərəfdə də şampun, şovelin falan filan bu tip şeylər. Dəsmallar səliqəli formadadır. Çox bəyəndim. Gözəl. Deməli millət, otağın geniş danışsaq aurası həqiqətən çox ləzzət elədi. İstər hər iki mənzərəsi, hər iki tərəfdə çünki dənizə baxır. Ona görə mənzərə cəhətdən super bir mənzərəli otaqdayıq. Və ən xoşuma gələn nə oldu? Otağın daxili dizaynı. Rəng seçimlərdən o qədər gözəl ediblər ki, istər dənizə yaxın bir otelin daxilindəki rəng seçimləri, istər çölünün fasadının ağ rəngdə olması və pəncərədən baxanda hər yerin ağ görsənməsi ağla göy arasında bir kombin edir və həqiqətən möhtəşəm bir gözəl mənzərə yaradır. Yəni bu hissədən bu otel bizdən 5 aldı deyə bilərəm. Thank you.
Yani böyle diyelim ki, özümüzü səhər yemeği için zeytun, sosis, karpuz, pankek biraz, ketçup, çay ve portakal suyumuzu götürdük. Dostlar, ama yemeklerin dadı. Xırda bir gəzintiyə çıxdıq ayaqla. Bura Astara'nın keçən videoda göstərdiyim kimi bulvarıdır. Marcel Otel ile üzbəüz olmağı çox büyük bir avantajdır ki, orada istirahat edən insanlar burada gəlib istirahatlarını davam etdirə bilirlər. Burada bizim gördüyümüz kimi uşaqlar üçün hər cürə əyləncə mövcuddur. Digər tərəfdə isə bizim kartingimiz mövcuddur təbii ki. Orada birazdan yaxınlaşıb ətraflı çəkilişləri aparacaq. Bayaq çəkmiş olduğum bu kateclərin həqiqətən fasadlarının ağ olması çox gözəl mənzərə yaradır. Həqiqətən ideal görünür. Bunların qiyməti haqqında birazdan maraqlanacağım. Mümkün olsa içinə də girəcəyik. Orada da çəkilişləri davam etdirək. Dostlar, gəlmişkən villaların birinin içinə də baxmağı xahiş etdik və çox sağ olsunlar, icazə verdilər. Biz elə villaların birinci mərtəbəsindən etibarən çəkilişi sizə göstərmək istəyirəm. Deməli, birinci mərtəbəmizdə bir yataq otağımız, bir qonaq otağımız, genişliyi baxımından həqiqətən normal genişliyi var. Və bir mətbəximiz var, xırda minibarımız da oradadır. Sağ tərəfdən buradan gəldikdə bir ədəd sanitar qovşağı burada mövcuddur. İndi də ikinci mərhəbə qalxaq, gərək orada nəyimiz var. Deməli dostlar, burada da bir sanitar qovşağımız var, sırf bu yataq otağına uyğun. Bu bizim ikinci yataq otağımız. Aileli gələnlər üçün birini özləri, digərini uşaqları üçün götürə bilərlər. Və bir ədəd əlavə yenə bir yataq otağı var. İkinci mərtəbədə də sadəcə bir sanitar qovşaq mövcuddur. 1-2, 3 ədəd də yataq otağı. İkinci mərtəbədən bir mənzərəyə də baxmağı düşünürəm. Görək, çünki ikinci mərtəbə mənzərəsi də bayaq gəldiyimiz bu restoranın həyətindən biz buradan gəlib buradan daxil olduq. Bulvarın bir mənzərəsidir, çox gözəl. Bəyənildi. Bir də üçüncü mərtəbəmiz var. Görək, üçüncü mərtəbədə nə gözləyir bizi. Burada çox hazır deyilmiş kimi görünür. Xırda kiçik bir otaqdır. Hər halda ki, maraqlı bir şey olacaq. İndi də çəkiliş üçün otelimizin trenajor zalına gəldik. Oteldə istirahətə gələn hər bir şəxs burada idman fəaliyyətini davam etdirə bilər. Müasir fitness aparatları ilə təchiz olunub.
Burada bizim basketbol meydançamız mövcuddur. Həqiqətən rəng seçimi ilə özünü basketbol meydançası kimi göstərir. Çox gözəl, fərqli bir dizaynı var. Bir basketbolcu üçün həqiqətən ideal düzəldilib. Çox bəyəndim bunu. Videonun başına söz verdiğim kimi Marcel Otel'den çıxdıq. Hal-hazırda kartinga doğru gedirik. Deməli, kartingdən gəldikdən sonra o otaqda biraz dincəldi. İndi isə günorta yeməyi üçün aşağı gəlmişik. Yəqin ki, içəridə oturacaq. Çöldə də oturmaq mövcuddur, amma hal-hazırda hava biraz isti olduğu üçün yəqin ki, biz içəri zalı seçəcəyik. Burada, məsələn, səhər zaftırıq eləməyə və yaxud axşam bir bakal pivəli oturub istirahat etməyə daha gözəl olar məncə. İndi hal-hazırda içəri keçəcəyik, göstərim. Günorta yeməyimizi menümüzü da göstərmək üçün başlayıram artıq. Dostlar, yani inandığım ki fikrim ben bu restoranlı veya yemeklerini reklam eləmək deyil. Ama yemekleri həqiqətən çok tatlı ve süper idi. Həla. Dostlar, her vaxtınız xeyir. Dünənki videolar o kadar maraqlı gedirdi ki, mən düzey sağollaşmaq için vaxt tapmadım sizinle. Sağollaşmağa. Dedim, bugün səhər sağollaşarıq elə özümüz gedəndə. Təşəkkür edirəm baxdığınıza görə. Yəni bura qədər gəlmisinizsə artıq kanala abunə olub videonu da bəyənməyi unutmayın. Hər birinizə dəstəyiniz üçün təşəkkürlər. Bu videoların davamı təbii ki gələcək.